Müdafiə Nazirliyi Ermənistan Silahlı Qüvvələrinin mövqelərinin Güya Naxçıvan istiqamətindən atəşə tutulması barədə Ermənistan mətbuatının yaydığı xəbərə münasibət bildirib. Müdafiə Nazirliyindən Axaraza verilən məlumata görə, Ermənistan mətbuatının yaydığı bu xəbər yalandır və həqiqəti əks etdirmir. Əksinə, Ermənistan Silahlı Qüvvələri bölmələri tərəfindən mövqelərimizin atəşə tutulmasına cavab olaraq, Naxçıvanda yerləşən əlahiddə ümumqoşun ordunun bölmələri düşmənə qarşı adekvat tədbirlər görüb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.